Problem odur ki, su daşır, ambar tamam dolub, luklar daşır, qonşular şikayet edir. Lənkəran rayonunun Gövşaban kəndində yerləşən 2 mərtəbəli 16 mənzilli binanın sakinləri bir neçə ildir ki, üfünət əlindən yaşaya bilmirlər. Kanalizasiya ambarı dolub, çirkab suları binanın həyətinə axır. Sakinlər öz vəsaitləri hesabına ambarın ətrafını bir neçə dəfə təmizlətdirsələr də, nəticə yenə də olduğu kimi qalıb. Yaşama çətindir bu ambarın əlində. İmkanımız, gücümüz nəyə çatırsa onu elədi. 5 manat, 3 manat, indi hamı vəziyyəti budur. Özüm də işsizəm, fəhlə adamam. Budur da, problem budur ki, ambardır problem. Cəmaat üfünətindən qalma olmur. Neçə ildir biz baladayız. Biz öz quvvamızı nə qədər olub sərf eləmişik, rüzu qalmışıq, kəsibik. Bu ailə hamısı kəsibik. Bir mənbəyimiz yoxdur, bizə deməli köməkli eləsin. Nə çətinliyimiz olub, bir dənə bu kanalizasiyanın çətinliyidir bizdir. Bax bu da, görürsünüz, hamı da, bu evə bax da, xarşdı buradan, görürsən, divar sağ, hamı mənim həyətimə gəl, inansan, gir həyətə bax binə, o su hamı ora gedir, bax bunu alında orada yaşaya bilmir. Gövşaban kəndi inzibati dairəsi üzrə nümayəndəliyi də vəziyyətdən xəbərdardı. Sözü gedən ərazi ilə bağlı, Lənkəran şəhər icra hakimiyyəti başında Gövşaban kənd, Bələdiyyəsi ilə birgə ərazidə olmuşuq, həmin yerə baxış keçirilib. Orada 16 mənzilli binanın kanalizasiya xəttlərini birləşdirən ambar yerləşir. O ambar hal-hazırda dolmuş vəziyyətdədir. Ambarın təmizlənməsi üçün bizə ağır texnika lazım olacaq. Düzdür, hal-hazırda orada müəyyən işlər görülüb, suni səviyyəsi çəkilib, azalıb. Amma havaların yağışlı keçməsi ilə bağlı biraz işlərimiz səngidi deyənə, yaxın gələcəkdə orada panelləri qaldırıb, kanalizasiyanın üstü təmizlənməli, içi təmizlənməli və təzədən onun üstü örtülməli, ərazi təmizlənməlidir və əhalinin istifadəsinə veriləcəkdir.